Aslında biz Kur'an-ı Kerim'de bir neçə ayet ilavət edək. Vəli Maqsud balamızın həqiqət oğlunun ruhuna, ruhu unsuzla şaddır bizdən inşallah ki, bu Kur'an'ın səbabından ona Allah bir nəsib eləməlsin. Allah Teala bu evdə verilən ehsanatı, oxudan Kur'anları Vəli balamın ruhuna çatdırılsın, ruhunu şad eləsin. Bu ruhu bizim Həzəcə yenicə təşkil olunmuş zəfər yolu, İctimai Nəzarət Təşkilatının sədri Səadət müəlliməni, onun mavini Nazlı müəlliməni, ondan bərabər məlumlara dəvət edir. Gətirək mən də Mirzəyevə Gülsüm, şəhid ailələri üzrə sədrin mavini olaraq. Yəni, bizim misiyamız hələ yenicə başlayırdı. Yenicə iş bilmirik, yəni hansı işin qurbuna elə bir iş görək ki, vətənimizə, xalqımıza, şəhidlərimizə, yəni layiq olsun. İnşallah layiq olmağa çalışarıq. Bu qrupda da biz öz sözümüzü deməyi başararıq. İnşallah mən əminəm, biz Naxçıvan xanımları bu işdə öndə gedənlərdən olacaq inşallah. Auzu billahi minəş-şeytanir-racim. Bismillahir-rahmanir-rahim.